intihar dinimizdə ən çirkin və böyük günahlardan biridir. Ayələrimizdə buyurulur ki, kim bu işə əl atarsa, bu həddini aşmaq və zülm adlanır. O, cəhənnəm əzabına daxil olacaq. Bunu günümüzdə artan intiharlarla bağlı fikirlərini bölüşərkən tanınmış ilahiyyatçı Yaşar Qurbanov açıqlamasında deyib, intiharın Allah qatında ən böyük günah olduğunu deyən ilahiyyatçı özünə qəsd edən şəxsin qiyamət günü əzablara düşər olacağını bildirib. O insanları Allahın lənətlədiyi bu dəhşətli əməldən uzaq olmağa səsləyib.